Füzuli rayonunun daha bir neçə kəndi işğaldan azad olunub. Bunu Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciəti zamanı deyib. Bugün Füzuli rayonunun aşağıdakı yaşayış məntəqələri işğalçılardan azad edilib. Qoçəhmətli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmətli kəndi, Musabəyli kəndi, İşıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib. Füzuli bizimdir. Qarabağ Azərbaycandır. Mən bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm, deyə Prezident bildirib.